Bu dəqiqələrdə Ukrayna torpaqlarında növbəti qəhrəmanlıq nümunəsi yaşanır. İşğalçı Rusiya ordusunun hərbi kolonunun qarşısını kəsən mülki vətəndaşlar, işğalçıları Rusiyaya dönmələrini tələb edirlər. Ruslar ateş beli atsalar da, insanlar qorxmadan kolonun önünü kəsib, şuarlar səsləndiriblər. Faşistlər, biz silahsızıq, rədd olun torpaqlarımızdan, işğalçılar. Daha sonra hərbi kolon insanların qarşısında dayanmağa məcbur olub. Okupanti! Okupanti! Домой! Домой! Мы безоружные! Фашисты! Вы будете по мирным стрелять? По мирным. Мы без оружия, у нас нет оружия. Ебитесь еще раз!